Hem müğənnini artık gelir, buradadır, yoldadır, gelir. Görür onun münasibəti necə olacaq? Siz bir yerde danışmışsınız, heç vaxt heç nə studiyada elə belə baş vermir. Orada anonslarda göstərilir ki, şikayetçi söz işlənilir. Düzdür, orada sual koymaq lazım idi, ama eybi yoxdur, yani şikayetçidir ya yox. Ama mətbəx danışıqlarından belə o bizə gəlmiş atır ki, siz şikayet eləmişsiniz ki, eləyirsiniz həmişə ki, məni qoymur yaxına. Özündən aparmır heç yerə. Şərait yaratmır. Heç vaxt sizi Rusiyada toylarda bir yerdə görməyiblər. Rusiyada bəli. Heç vaxtı görməyiblər. Bir dəfə olub. O da Allah bilir nə tərsi olubsa. Yani bu adam maşallah Rusiya toylarında, hər gün Rusiya toylarında da, ama sizi aparmır. Şimdi bunun bir səbəbi olmalıdır da. Yağın ki deyəcək, özü açıqlama verəcək. Füqarı özün heç yerə aparmayan, gizlədən, heç vaxtı onunla heç bir belişə çıxmayan məşhur kimdir? Dəvət edirik studiyamıza. Kimdir? Əyləşin. Görüşməyinizdən nəsə belə biraz əsəbləşmişsiniz nəsə. Gəlişdən. Yox, estağfurullah, yox, əsəbləşməmişəm. Budur da, hə? Hə. Yox, əsəbləşməmişəm. Sadəcə olaraq anonslara baxdım da. Niyə aparmırsınız bu kişini özünüzdən yanınızda? Niyə aparmırsınız verilişlərə? Valla, verilişlərə deyəndə, İlgiz bəy, yəni mən toyları aparıram, yəni bacardığım qədər, yəni tək dəvət olunmayanda da, yəni ansamblla gedəndə. Ama bir bacınızı heç bak, ümumiyyət adını çəkmirsiniz. Kimin? Bir dənə bacınız var, istedadlı. Yox, niyə mən efirlərdə çəkirəm bacım qardaşım, ifaçıdır. Bugün gəlmədi, sadəcə olaraq biraz nasazdır, belə dedi, yəni mənə belə dedi ki, yəni mən nasazam. Qorxum da sizdən yazıq. Yox, estağfurullah, yox, bizdə elə bir münasibət yox, sadəcə olaraq bir siz necədir? Yəni sizə məsəl üçün dəstək olan olubmu? Sizə ümumiyyətlə belə aparıcı olanda dəstək olan olub, öz ayağınız üstündə durmuşsunuz, düzdürmü? Hə. Yəni siz də öz üzərinizdə çalışmışsınız, işləmişsiniz. Ona görə də bugünkü gün bu nailiyyətlərə nail olmuşsunuz. Mən də ki, yəni bilirsiniz ki, mən Piterdə yaşayırdım da. Yəni orada toylara getmişəm, valla belə pit çıxmasın. 50 manata doxumuşam, 100 manata. Yəni pulumu yığıb, əziyyət çəkib, mahnı almışam, klip çəkmişəm, öz üzərimdə işləmişəm. Ona görə də Allah Taala, yəni deyir, səndən hərəkət, məndən bərəkət də. Bugünə şükür, mən də elə tez tanınmamışam. Geri gəldim, 23 ildə oxuyuram. Sadəcə olaraq 33 yaşımda tanınmışam, yəni əziyyət çəkmişəm. Hə, yəni siz deyirsiniz, bu da əziyyət çəksin, geçsin, zəhmət çəksin. Yəni əziyyət qardaşımın da canlısı, yəni bacardığım qədər yəni toyları aparım, amma əziyyət çəkmək də yəni lazımdır ki, yəni Allah Taala da görür ki, sən əziyyət çəkirsən, ümumiyyətlə yəni mənə elə gəlir ki, kim əziyyət çəkir, Allah Taala onu bəhrələndirir. Bu əziyyət çəkmir bu kişi? İndi siz necə, bu qardaşımdır, məndən qabaq tanınıb. Azərstar yarışmasında, yəni rəhmətli İlhamə xanım Quliyeva onda orada də hə, jüridə idi. Bəli. Yəni çox yəni onda tanınırdı. Sadəcə olaraq ondan sonra necə deyim, bəlkə də deyərdim ki, necə deyim, məsuliyyət yəni məsuliyyət daşımadı da. Yəni bu oxumaqdan mı deyim, başı qarşı toylara, yəni efirlə, yəni elə də efirə yəni marağı olmadı. Ona görə də yəni bəlkə də demişsiniz ki, mən o şeydir, duet olanı istəmirəm, ayrıca oxumaq istəyirəm. Kiz bəlkə bir şey oxuyasınız bizim üçün. Yox, mən elə söz deməmişəm. Mənə elə məlumat verdilər, deyib ki, bəs belə, bacınızı da özünüz qoymamışsınız. Ay Allah. Özü xəstəlik. Nə oldu, qız bir gün içində xəstələndi? Valla, mən dəvət elədim, yox. Danışmışdıq, qeyim, paltar, gedib qəşəyə hər şey hazır. Son anda bizə məlumat verdilər ki, qız klip olur. Dəvət eləyərlər. Bacı deməlidir ki, bacıya bugün bu efirdə. Yox, mən zəng elədim dedim. Buradan çıxdığım hətta gündə zəng elədim. Gəl boynuz ala ki, bir balaca qısqancıq var da. Valla, niyə qısqanım? Mən ona balacağım. Yox, estağfurullah, niyə qısqanım ki? Sadəcə oruq, indi ola bilər özü istəyib gəlməyib. Yaxa deyib, xəstəyəm, belə deyib. Qardaşım da zəng elədi, dedi, xəstəyəm. Yəni, Sübhani xanım özü də əlaqə saxladı.
Yok, münasibetimiz yani pis değil. İkiniz hiç ömründə bir yerdə duet oxumusunuz? Əlbəttə ki, oxumuşum. Toyda yox, efirdə yani, efirində mən görmüşüm. Efirdə yox, heç vaxtı, heç bir efirə çıxarmıyor. Deyir, toya bir dəfə aparıb da təsadüf. Toyda camada demir ki, ay cama. Bu neçə ildə Peterdə maşallah siz orada çox sevirlər. Bu kişinin cəmi bir dəfə Peterdə siz toy aparmışsınız. Bir dəfə. Toy aparmışam. Hə, bir dəfə. Bilirsiniz necə? Mən orada yaşayıram. Orada yaşayıram da. İndi orada da oluram, burada da oluram əslində. Amma yəni qardaşım Azərbaycanda bir şadlıq evlərinin birində çalışırdı da. Yəni neçə illərdə orada çalışırdı. Yəni mən də orada çalışırdım. Onda da mən tanınmırdım axı. Mən də orada elə bura qiymətinə toylara gedirdim də. Yəni deyim belə onda da tanınmırdım mən. Ülviyə xanım, Ülviyə Namazova. Ülviyə Namazova. Çox gözəl səs təmiri var. Mən çox bəyənirəm onu. Mən də çox bəyənirəm. Çox xoşum gəlir onu oxumağında. Özü də çox xanım xatındır. Yaxşı qadındır, yaxşı qızdır. Çox tərbiyəlidir, böyük kiçik yeri biləndir. Ondan sonra mən o istedad səsində keçən dəfə də dedim. Mətanət İskəndərlinin bir də bu xanımda mən kəşf eləmişəm. Bir elə bir niskil var, bir nəsə həm. Lirik mahnılar çox gözəl alınır sizdə. Çox xoşum gəlir sizin oxumağınızdan.